Birincisi, dekabr 2001. Bu, 1975-ci ilin soyuq, yağmurlu bir günündə baş verdi. 12 yaşlı oğlanın həyatının dönüş nöqtəsi idi o gün. Mən indi gördüyünüz insana da həmin gün çevrildim. O anı da xatırlayıram hətta. Dağılmış palçıq hasarın yanında çömbəlib, donmuş bulağın sahilindəki dalana gizlincə boylandığım anı. O zamandan çox vaxt keçib. Amma həyatdan aldığım dərs budur ki, keçmişin keçərliliyi, keçmişi gömmək barədə deyilənlər yalan imiş. Çünki keçmiş dişi ilə, dırnağı ilə yol tapıb üzə çıxır. İndi geriyə baxanda anlayıram ki, əslində son 26 ili elə o kimsəsiz dalana boylanmaqla məşğul olmuşam. Ötən yay dostum Rəhim xan Pakistandan zəng elədi. Ora getməyimi xahiş edirdi. Telefon dəstəyi qulağımda, mətbəxin ortasında dayanıb qulaq asır və anlayırdım ki, xəttin obri başındakı sadəcə Rəhim xan deyil, həm də mənim gizli günahlarla dolu olan keçmişimdir. Dəstəyi asandan sonra Golden Gate Parkının şimal tərəfindəki Sprinkles gölünün ətrafında dolandım. Sərin meh, günorta günəşinin bərq vurduğu suyun üzərində onlarla oyuncaq qayığı hərəkətə gətirirdi. Sonra başımı yuxarı qaldırdım və göydə üzən bir cüt çərpələn gördüm. Mavi quyruqlu qırmızı çərpələnglər parkın qərb tərəfindəki ağacların, külək dəyirmanlarının üzərində rəqs edir. İndi özümə ev saydığım San Fransiskonu yuxarıdan aşağı süzən bir cüt göz kimi o tərəf bu tərəfə vurnuxurdu. Və birdən-birə beynimdə Həsənin pıçıltısını duydum. Səndən ötürü min yol. Çərpələn güsüran dovşan dodaq Həsən belə deyirdi. Söyüd ağacının yanındakı skamiyada oturdum. Rəhim xanın dəstəyi asmazdan əvvəl lap axırda dediyi sözlərə düşündüm. Yenə də yaxşı olmaq imkanı var. Gözlərimlə qoşa çərpələnkləri axtardım. Həsəni, babanı xatırladım. Əlini, Kabili. 1975-ci ilin qışı gəlib hər şeyi dəyişənə dək orada yaşadığım həyat gözümün önündən keçdi. O qış ki, məni bugünə qoydu. Birinci hissənin sonu.